Rıza Rızazadə, yəni rəssamam. 2015-ci ildə akademiyanı bitirdim rəngkarlıq üzrə. O 2020-də İncəsənət Universitetini bitirdim. Magistr dərəcəsi aldım. Hardasa 5 il olar ki, yaradıcılıqla məşğulam. Yəni daha öncəki işləri saymasaq. Bir ildən də artıq çoxdur ki, Lənkəranla qayıtmışam. Yəni bura gəlmə səbəblərimdən birini pandemiya götürmək olardı. Yəni pandemiya yeni başladığında gəldim. Necəsə oldusa fikirlər dəyişildi, necə oldusa burada qalıb yaradıcılığıma burada davam etmək fikrinə düşdüm. Studiyamı falan burada artıq qurdum ki, artıq buradayım. Mirbağır İsmailov. Mən Lənkəranda, demək olar, həyatım çox hissəsi Lənkəranda oldu. Universitetdə burada bitirmişəm. İxtisas ingilisli olub, ingilisli və ədəbiyyat. Universitet dövründən elə TV fəaliyyəti olub. Sonra orada documentary tərəfə biraz yönəlmişəm, sənəti filmlər istehsalı. Son dönəmlərdə fictiona keçid eləmək haqqında düşünürəm. Belə. Lənkəranı da son illərdə artıq könüllü şəkildə seçmişəm, yəni. Artıq imkanım olanda ki, bəlkə başqa bir yerdə yaşayıb yaradım, amma buranı könüllü seçmişəm. Çünki və hardasa 5 illik ən azı planlar da burayla bağlıdır. Abdullayev Tərlan 2009-2013-cü ildə Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsini bitirmişəm. 2014-cü ildə televiziyada çalışmışam. 2014-ün aprelindən Lənkəran Dövlət Dram Teatrında çalışıram. Aktyor, rejissor kimi hal-hazırda quruluş rejissoram. Bir neçə tamaşalar qurmuşam. Hətta buna yanaşı kino studiyanın filmlərində də çalışıram. Özüm ssenari də yazıram. Çalışıram. Ümumiyyətlə sənətin bütün növləri mənə yaxın olan tərəflərinə yararlanım. Məsəl üçün sənət ortamı əlbəttə yəni Bakı qədər deyil burada. Yəni sənətlə məşğul olan adam tapmaq, həm söhbət olmaq falan biraz yəni say olaraq azdır. Zaten yəni Bakı və ya bura arasında böyük bir məsafə yoxdur. Və layihələr deyək falan, yəni o qədər geniş imkanlar yoxdur, amma bunlar heç bir böyük bir maneə deyil. Mən Rıza qədər məsəl üçün Bakı ilə o qədər bağlı deyiləm. Yəni Rıza orayla görür, bir növ Rıza ilə danışır ki, elə də olsaydı orada yaxşı olardı. Amma mən məsəl üçün o bəlkə də nədən ilham almaqla da bağlı olan bir şeydir. Məsəl üçün və sənət növü ilə də bağlı ola bilər. Amma mənə elə gəlir ki, Rıza ümumiyyətlə heç Bakı lazımdır, evin içərisində bütün şəkillərini seçə bilərdi. Amma belə deyil də. Yəni o sənət növü ilə də bəlkə də asılı olan bir şeydir. Məsələn mən Bakı mənə daha ilhamlandırmayıb. O qədər də daha çox zamanımı alıb belə düşünməyə, nə isə müşahidə eləməyə çox zaman olmayıb orada. Orada sadəcə yaşamağa, sağ qalmağa çalışmaq üçün keçən bir dönəm olub, yaradıcılıq dönəmi çox olmayıb. Yəni heç olmayıb. Yəni 2-3 il orada heç bir yaradıcılıqla məşğul ola bilməmişəm, amma belə rayonda düzdür, o Rızanın dediyi bəlkə də bir insan resursları biraz az ola bilər. Yəni həm söhbət falan da, amma bilmirəm, yəni sənətçiyə hökmən deyil ki, sənətçi lazımdır. Bəlkə sənətçiyə də adi insanlar lazımdır. Yəni ilham ümumi budur, bu insanları da müşahidə eləmək olar. Və zamanın bolluğu eyni zamanda ola bilsin də belə bəzən Bakıya yenə də ehtiyac duyulur, sadəcə texniki tərəf olaraq. Amma zamanla onu regionlarda da həmin şəraiti qurmaq olar yəni. Mənim üçün fərq odur ki, məsələn Rıza dediyi kimi, məsələn ortam var ki, mən dostlarım, sənət dostlarım, məsələn hər hansı bir ssenari yazıramsa gedirəm, onlarla müzakirə edirik, danışırıq. Arada olur, Miriyə də deyirəm, Miri də axırıncı ssenarini oxumayıb, hələ heç nə deməyib. Yəni burada olsaydı, Çox adam olsaydı və biz onlarla burada müzakirə edərdik. O şeyləri də buradan yol ölçməzdi, işimiz burada falan bəsməkan. Amma biz gedib orada o tərəf yaxşıdır, dostlarımızla görüşürük, işlərimizi, gördüyümüz işlər haqqında danışırıq, hansısa bir quracağım bir piyes haqqında danışıram. Öz fikirlərimi, onlar öz fikirlərini bildirirlər. Yəni yaradıcılıqdır da bu, paylaşırsan, danışırsan, sonra ortaya bir nəticə çıxır və sonra sən gəlirsən burada Lənkəranda onu insanlara
ötürürsən. Məsələn mən ən çox teatrda oluram. Teatrda elədiyim işlər birbaşa kinoya kömək edir. Məsələn, mənim bu yazdığım Mirinin bayaq dediyi Ağdam adlı ssenarimdə bir aktyordan bəhs edir. Mən bu teatrı bilirəm ki, aktyorun hal-hazırdakı vəziyyətini, durumu, situasiyasını bilirəm və bu mənə yaxın olduğuna görə bundan çıxış eləmişəm. Yəni teatr mənə ən çox bu kimi köməkliklər edir. Ümumiyyətlə nə ilə məşğul olan teatr rəssamı, yəni rəssamı bildiyim, teatr rəssamı olaraq orada nə iş görürsən? Yəni quruluş, görüntü quruluşunu verir ki, Arxadakı dekorasiyaların belə deyərsiniz, təkcə dekorasiya deyil. Detallı danışanda. Bunun geyimləri də ola bilər bunda, dekorasiya da ola bilər, yəni rənglər falan şeylər. Vizual gördüyümüz hər şey sən gördüyümüz hərəkətdən başqa hər şey ola bilər. Hər ikisində bir kompozisiya əldə edirsən ki, bir şeyləri yerləşdirmək, yerində ideal şəklində qurmaq bu şeyləri. Amma orada elə bir çox zəhmət çəkirsən, amma orada onun qarşılığı belə o qədər böyük deyil elə bilər, yoxsa düz fikirləşmirəm? Yox, məncə düz fikir deyil. Deyil. Orada iş görmürsən, yola verirsən onda. Yox. Ümumiyyətlə incəsənət zaten yəni demək olar ki, çox vaxt elə olurdu. Yəni öz qoyduğum əziyyətin o demək deyil ki, hamısını götürəsən. Reallıq şəklində deyil. Burada qaleriya yoxdur. Yəni bir rəssam mən işlərimi küçədə bir dəfə tamam nümayiş elətdirmək olar. Daha hər dəfə küçədə olmaz. Yəni bir qaleriyanın olmağı misal üçün pis bir şey deyil. İqrar burada eləyə bilərsən yəni. Mən bir kətan almaq istəyirəm, fraska almaq istəyirəm. Bunun üçün mən Bakıya üz tuturam. Yəni burada bir yerdən istifadə edəcəyim şeyləri ala bilməyəcəm. Və ya nə bilim tam gedək sənətçi ortamlarına falan insan tək özü ilə tamam okey bir müddət, amma bu şeyləri paylaşmaq istədiyim bir insanlar da bəzən istəyirsən ki paylaşasan, yəni özünə bir sənətdə sənə yaxın olan birini tapmaq. Məsələn təkcə burada sənətlə məşğul olan adam tapa bilərəm və ya rəssamlıqla məşğul olan insanlar var. Amma sırf özümə yaxın olanın tapmaq məsələsi biraz da yəni çətindir. Mən düşünürəm ki, yəni Bakıya köçmək və ya Bakı yaradıcılıq üçün biraz çox səs-küylü deməyə gəlir. Mən belə düşünürəm. Yəni mən oturub məsələn yazıb yəni daha sakit yer istəyirəm. İstəyirəm daha sakit yer olsun. Ona görə amma belə regiondan da arada qaçmaq, nə bilim, yəni burada da olsun da o. Niyə biz burada Miri, mən, Rıza və yaxud da birisi yığışıb bir ortam yaratmayaq və bunu buradan paylamağa başlamayaq. Belə də ola bilər. Mənə də gəlir. Məsələn, Tərlan burada torda tor sayıla bilər məsələn, müstəqil bir məkana çevrilir də. Tərlan məsələn burada dərnək eləmişdi. Daha doğrusu aktyor studiyası 4-cü divar. Sağ olsun atıb getdi. Hə, amma yarıda saxladı, getdi. Teatr kinonun arxasında getmişdi. Xanım 5 manatında. Və belə bir şey. Yəni siz onunla bağlı falan. O olsa yaxşı olar. Məsələn, oradakı uşaqlar biraz yetişsələr. Məsələn, mən film çəkəndə onun aktyorlarından istifadə etmək istərdim. Yəni onun əsasında məqsədi o idi, onun yaratdığı. Yaxşı pul versin indi. Yəni belə bunlar bir-biri üçün sən demək olar müstəqil olanlar da var. Məsələn, indi sənət növləri çox bilirsin ki, biz bir-birimizdən bəhrələnə bilirik. Belə ona görə olmağı yaxşı olar. Yəni mən istəyirəm burada bir müstəqil aktyorlar da olsunlar. O müstəqil olmağı təkcə yəni müstəqillik burada illatda ki, orada olmasın deyə. Yaxşı aktyor olursa lap orada da olsun, amma istənilən halda bir yerin özünün belə deyək, o siyasəti mi deyək, yerin öncəki quruluşu mu deyək, məsələn məkanda, məsələn dövlət teatrının ki, orada onların nə qədər müstəqil ola bilməyi üçün məsələn şərait ola bilər ki, düzdürmü? Yəni istənilən halda siz bir növ təsdiqlənmiş bir şey, sən istədiyin tamaşanı orada nətərə qoya istədiyin kimi qoya bilmirsən yenə də. Yəni olmağı kənarda bir teatr studiyasının olmağı çox yaxşı olardı. Yəni düşüncə olaraq da. Biz orada studiyanın biri ilə elə danışmışdıq ki, yəni biz özümüz istədiyimiz
bir piyesi götürəcəyi və kimsə mane olmayacaq, kimsə ona müdaxilə eləməyəcək. Yəni ən çox belə azadlıq kimi. Tamam, yəni bu tam sənət azad demək olaraq. deyil, yəni azadlıq ilahi müstəqil oldu sənət yaranacaq anlamına gəlmir, amma ən azı sənətin yaranması üçün bu müstəqillik vacib amillərdən biridir. Yəni bu ən azı bilmək lazımdır. Ola bilsin trash olacaq, nə olsun ki, olsunlar. Yəni amma ən azı heç olmasa biləcəksən ki, trash da amma öz elədiyim olub. Kimsə mənə amma bir də var ki, sənə deyirlər məcburən trash eləyirsən, o da trashdır. Bilə-bilə ki, trash ondan imtina eləyə bilmirsən, amma inanırsan sonradan ona nəsə pis bir şey olacaqsa, yaxşı olacaqsa, bunu 100 dəfə sınama imkanı olmağı yaxşı olar. Yəni o da birdən-birə yaranmalı. Tutaq ki, niyə yoxdur deyə müstəqil deyiriksə, müstəqil olan bir şeylər tələbatdan da olmalı və təbii bir şəkildə yaranmalı. Yəni niyə yox gəldi, bura niyə yoxdur? Bu var idi, bəyəm bunun sənətçiləri olmalı idi, bu da yaranmalı idi belə deyə. Yəqin ki, bu proses təbii şəkildə ola bilər. Və olmayacaqsa deməli olmayacaq. Yəni sənətçilər olmadı ki, onlara lazım da olmadı müstəqil bir yer falan və o da yaranmadı. Düzdür, ola bilsin support olmalıdır qıraqdan falan, bu da öz yerində. Amma yenə də təbii olaraq buna tələbat olmalıdır. Bu tələbatlar doğacaq məsələn belə bir şey. Mən çox istəyərdim ki, məsələn də elə bir şərait və yaxud da imkan olsun ki, yəni elə buna sponsorluq eləsin. Bakıdan aktyorlar dəvət edeyim və onlarla işləyim. Yəni teatrın məncə belə təcrübəsi var idi. Rejissor dəvət edirdi. Eləyirdi. Rejissor dəvət edir, amma aktyor məsələsində biraz istəyir, amma tərəddüd edir. Mən düşünürəm ki, aktyorlar dəvət eləmək lazımdır və yaxud da bu olmursa bölgələrə gənclər üçün, aktyor fakültəsini bitirən gənclər üçün müəyyən şərait yaradılmalıdır. Onlar gəlib burada yaşaması üçün həm maddi imkanları bəlkə yoxdur. Mən onları da qınamıram. Maddi imkanlar, qalmaq problemləri var. Mən düşünürəm ki, bu olsa, məsələn də teatrlara bu işləri görsələr, yəni biz əziyyət çəkmərik gələcəkdə. Özüm üçün deyirəm bunu. Əziyyət çəkmirik. Yox, gerçək odur da, yəni sən onu gözləmə ki, yəni seçim yoxdur. Mən düşünürəm ki, sən o studiyanın məsələsini niyə yaratmaq istəyirsən? Həm də odur da, sən yarat. Onu gözləmək olmayacaq ki, yəni üstəlik ki, teatr elə sənət növüdür ki, məncə müstəqil olmalı birinci sənət növlərindən biri də məhz teatrdır. Belə baxanda ona görə sən onun üçün alternativini yarada bilərsən də. Yəni məsələn də studiyanı yaradıb sonrasında aktyor, sonra nə bilim həmin dediyin o rejissordur ya da buna bir zaman lazımdır, yəni uzun bir müddət lazımdır. Yəni sən məncə sən tutaq ki, o gözləyirsən ki, bir gün yəni o cür stajı olan trupaya sahib teatrlar birdən dönüb sənin üçün müasir teatra çevirəcək. Bu qeyri-mümkündür məncə. Sadəcə alternativ yarana bilər. Onlar da onun belə impaktını görüb ola bilsin müəyyən bir dəyişikliklər eləyəcəklər üzərində. Yəni müəyyən bir təbii rəqabət yaranacaq, amma sənin halda alternativ teatrlar, müstəqil teatrlar olmalıdır ki, sən istədiyin nəticəni də əldə edə bilərsən. Lənkəranda küçə teatr tamaşası eləmişəm arası 2014-cü ildə 2014 idi. Düzdür bu bir sifariş yönümlüydü, amma mən düşünürdüm ki, mən bunu davam elətdirim də. Yəni bu küçə teatr tamaşasını davam elətdirim və biz bunu bir neçə rayonda, bölgələrdə Salyan, Birasvar, Masallı, Astara, Lənkəranın özündə bir neçə rayonunda göstərdi. Küçə tamaşası ilə bağlı yəni planlarım var idi mənim. İstəyirdim yəni olsun, çünki maraqlıdır. Həm də indiki situasiya ilə də üst-üstə düşər, artıq qapalı məkan yox, deyil, açıq məkan da olacaq deyə. Mən yəni istəyərdim ki, yəni biz studiyanı yaradanda burada da danışmışdıq ki, biz mimlərlə küçədə bir nəsə eləyək, nömrələr göstərək falan filan. Amma yəni tamaşaçı məsələsi də var da. Mən bundan çox ehtiyat edirəm. Yəni məsələlər var ki, yəni tamaşaçı məsələsi var. Düz deyə bunu əvvəlcə öyrəşdirməlisən falan. Yəni kənar təsirlər də, yəni məsələn də qəbul eləməyə bilərlər falan. Amma normal qəbul olmuş. Düz biz onu indi açıq danışacağam, dəvət eləmişdik insanları ki, dəvətlə gəlmişdi. Yəni küçədən keçib həmən gördü, orada olmadı elə bir şey. Biz onu dəvət eləmişdik tamaşaçıları. Maraqlı qarşılandı. Mənə elə gəlir ki, hər hansı bir mövzularda küçə tamaşaları eləmək olar gələcəkdə. Mən düşünmürəm ki, sənətçinin bu mövzulara
müraciət eləmək kimi bir öhdəliyi var. Yəni öhdəlik olaraq, amma yəni əgər bunun içindən gəlirsə, məsələn sənətçinin narahat eləyirsə və yaxud da ki, rahat eləyirsə, fərqi yoxdur, istənilən halda ona toxunursa, o mövzunu seçə bilər. Və o düşünməməlidir, bu tabudur, falandır, bu nətərsə. Bu cür olmalıdır. İndi ola bilsin ehtiyat eləyə bilər, elə mövzu ola bilər ki, düşünür bunu eləmək də istəyir, amma düşünür ki, çıxartsa bunu linç eləyərlər falan. Bu da ola bilər, amma yetər ki, o onun istədiyi mövzu olsun. Və bunun tabu olub olmamağı haqqında düşünməsin, amma bunu özü istədiyi olsun. Yox ki, mən məsəl üçün bu mövzu belə çox buna toxunsam daha belə səs küylü ola bilər və yaxud da ki, indi trend budur və bu mövzuda çəkim deyə bunu mən heç sanmıram və bu belə deyək hal-hazırda məsələn dünyada bu trend, amma iki trend mövzulara və toxunmaq və yaxud bir öhdəlik kimi hətta festivalların da, mükafatların da, bütün şeylərində məsələn məcburi şeylər qoyurlar. Bu çox absurd görürəm. Yəni bu sənətdə bu yad olan bir şeydir, kimisə nəyəsə məcbur eləmək və yaxud da ki, istiqamətləndirmək və yaxud da ki, çərçivələrə qoymaq ki, bu mövzuda çəksən irəli gedə bilərsən. Yəni bu hal-hazırda belədir, amma buna qatmaq lazımdır. Mən belə düşünürəm. Senzura məsələsi, məsələn də biz bölgədə yaşayırıq və mən bu yaxınlarda İlham Pəris adlı bir pyes oxuyuram. İstəyirəm onu gələcəkdə bir quram. Pyesdə bir situasiya var. Qadın deyir ki, əlində qoy sinəmə, nə öp falan. Məsələn, biz bunu burada eləsək, məsələn də, yəni bu tamaşaçılar üçün eləsək, bizi daşlayarlar. Mənə elə gəlir. Kimsə yəni nəsə deyər də, ən azından. Və ona görə də ki, yuxarıda deyirlər ki, məsələn, bu olmur. Biz də onu çalışırıq bir başqa formada eləyək. Yəni, amma vacibdir də, yəni bu situasiyada gərəkli bir şeydir. O da ki, bax, bu bölgənin, məsələn, onu mən Bakıda eləsəm, çox rahatlıqla eləyə bilərəm onu. Çox rahatdır. Və mən bilirəm, onu sən eləyərsən, burada da eləyərsən, amma onu da elə eləyərsən ki, məsələn, mən onu Miriyə göstərəcəm, Rızaya göstərəcəm və dostlarımıza göstərəcəm. Və belə ola bilər. Yəni müəyyən bir kütlə üçün hesablayasan da. Bir məsələ də var ki, onu teatrda baxır da sən aktyor eləyəcəkmi, onu razı olacaqmı? Məsələn də mən inanmıram ki, yəni bu bölgədə yaşayan aktyorlar, aktrisalar o məsələyə razı olsun. Aktrisalar daha çox o məsələyə razı olsun. Bilmirəm, yəni bu məsələlər də var. Məsələn, indi fikirləşirəm ki, heç mən onu Miriyə də göstərə bilmərəm. Düşünürdüm ki, öz aramızda, amma bunu niyə göstərə bilmərəm? Çünki bunu aktyor özü icazə verir. Aktyor özü oynamaq istəmir. Məsələn, orada hələ o tamaşaya yəni tamaşaçının hələ günahı yoxdur. Aktyor özü onu oynamaq istəmir. Mən istəyirəm ki, biz o dəfə axşam burada gəzişirdik Rıza ilə. Ağlıma gəldi ki, belə bir şey eləyə bilərik. Bizi belə səhnədə imkanlarımız yoxdur və biz eləyə bilərik qısa tamaşalar və yəni biz onu videola, düzdür, o effekt olmur, yəni qısa tamaşalar yazıb bunu seriyalı şəkildə hansısa bir YouTube kanalında falan yayımlamaq. İndi bir fikir kimi o da var bizdə. Yəni düşünürük ki, gələcəkdə 7 il təsdiqlənsə onu eləməyə başlayacaqsınız. 7 il təsdiqlənsə. Bəli, 7 il təsdiq mütləq, yəni artıq nəsə eləmək lazımdır. Yəni qaldıqca, yəni bu aktyorlara çox pis təsir edir. Bu günləri bir hardasa 2 ilə yaxın məsafədə, 2 il olmayıb. Və mən indi başlamışam onlarla təzə işləməyə və görürəm ki, pasdır. Bütün bədənləri, başları pas tutub. Yəni aktyor daimi işləməlidir ki, yenilənsin, özünü yeniləyə bilsin. Amma indi hal-hazırda biz bu 7 il uzansa ümumiyyətlə nəinki Lənkəran teatrı, ümumiyyətlə Azərbaycan teatrından nəsə ummayaq, gözləməyək. Məncə yaxşı fürsətdir ki, müstəqil studiyalar. Ola bilər, bax bu ola bilər ki, müstəqil studiyalara şərait yaradılsın. Təbii bir səbəb yaranıb bunun üçün.